Elçi müəllim, təbii ki, ötən gündə, bugün də bizim əsas gündəm məsələlərimizdən biri budur. Cənab Ərdoğanın səfəri, reallaşan bəyannamə, imzalanan bəyannamə və bugün də səfər davam edir. Burada bir çox məsələləri dəyərləndirmişik, hərbi məsələlər olsun, iqtisadi müstəvidə əməkdaşlıqlar olsun. Sizinlə bir də diplomatik əlaqələrimizi gözdən keçirtmək istəyərdik. Məsələn, burada qaz müqaviləsinə istinad edilir. Uzun bir dövrdür, uzun bir tarixdir. Qısa onu necə şərh etmək olursa, sözü sizə ötürək və o gündən bugünə Azərbaycan-Türkiyə diplomatik əlaqələri və bizi gözləyən perspektivlər barədə fikirlərinizi eşidək. Şübhəsiz, qaz müqaviləsi məlum olduğu kimi 2021-ci ilin oktyabr ayında imzalanmışdı. O zaman Azərbaycan artıq bolşeviklərin nəzarəti altında idi və sonradan zorən Azərbaycanın ittifaqa qoşulması istiqamətində müvafiq addımlar atılacaqdı. Bu artıq müstəqil diplomatiyanın nümunəsi deyildi, amma buna baxmayaraq Türkiyənin bilavasitə iştirakı ilə Azərbaycanın maraqları qorunmuşdu və Qars müqaviləsində Azərbaycanın Cümhuriyyət dövründəki sərhədlərinin faktiki olaraq deməli həmin o xəritələrdə yer almışdı. Və daha öncə də qeyd etdiyim kimi təəssüflər ki, Sovet İttifaqının dövründə bu razılaşmanın bir hissəsi pozuldu və sonuna qədər əməl olunmadı. Qaldı diplomatik münasibətlərin sonrakı tarixinə. Təbii ki, bu proses Azərbaycan dövlət müstəqilliyini qazandıqdan sonra deməli, yenidən bərpa etdikdən sonra proses daha sürətlə inkişaf etməyə başlayıb. Xüsusilə də 93-cü ilin sonlarından başlayaraq daha effektiv biz bu iqtisadi əsaslarının əsri müqaviləsinin imzalanmasından sonra şahid olmuşuq. Amma Azərbaycan Türkiyə münasibətlərinin ən dinamik dövrü şübhəsiz ki, qənaətimə görə son 15 il ərzinə təsadüf edir. Baxmayaraq ki, bu dövrə qədər də iki ölkə həm regionda önəmli layihələr həyata keçirmişdir də bir mənalı şəkildə ən müxtəlif platformalarda bir-birinin maraqlarını müdafiə edirlər, amma intensivliyi baxımından, dinamika baxımından və strateji yük baxımından qəbul edilən qərarlar məhz bu 14 ilə təsadüf edir. Bu müddət ərzində Azərbaycanla Türkiyənin diplomatik münasibətlərinin inkişafı nəticə etibarilə digər istiqamətlərdə də münasibətlərin intensivləşməsinə zəmin yaratdı. Yəni, paralel olaraq bu həm iqtisadi münasibətlərə təsir göstərdi, həm hərbi əməkdaşlığa təsir göstərdi, həm beynəlxalq müstəvidə əməkdaşlıq məsələlərinə təsir göstərdi. O aspektdən də qənaətimə görə Azərbaycan-Türkiyə münasibətləri özünün ən qızıl dövrünü yaşayır və bu qızıl dövrün nümunəsi kimi də Şuşa bəyannaməsini xüsusi olaraq qeyd etmək lazımdır.